Salam ərwətiniz xeyir dostlar. Bu videoda sizə əvvəllər də tanıtdığım Deep Trade bot saytını göstərəcəm. Burdan dostlar biz necə pul qazana bilərik? Onun da demək ki, dostlar, yatırım eləyərək sadəcə qazana bilərik. Gördüyünüz kimi 4 dənə qabağımızda yatırım paketi var. Yəni e, mən bundan əvvəlki videolarımda da burada gördüyünüz kimi bedava paket var. Yəni bunu buna yatırım eləyəndə əlavə pul ödəmirik. Burdan sizə daha fazla bilgi, yəni sizə göstərim dostlar nə qədər pul qazanacağıqsa bu pakettən. Əgər dostlar, bu paketə yatırım eləsək minimum dostlar 15 dollarlığlıq bir yatırım. 15 dollarlığlıq yatırsaq dostlar, günlük olaraq bizə 0.5 faiz gəlir verəcək və dostlar 30 gün bitdikdən sonra öz qoyduğumuz 15 dolları da çıxaracaq. Yəni 30 gün ərzində dostlar bizim üçün 0.5 faiz hər gün gəlir gələcək. Məsələn deyək 100 dollar yatırsaq günlük olaraq bizə harda 60 sent pul gələcək. 10 gün ərzində dostlar 6 dollar. Toplam dostlar 118 dollar pul gətirəcək. Yəni günlük olaraq bizə 60 sentimizi verəcək və 30 gün dostlar bitdikdən sonra, yatırım paketimiz bitdikdən sonra qoyduğumuz 100 dolları istəsək təkrar yatırmaq dəyə bilərik, istəsək dostlar çıxar da bilərik. Digər paketlərdə dostlar yatırım eləsək, yəni bunlarda əlavə komissiya ödəməli olacaq. Bunlar yəni bizə günlük olaraq faiz çox verir, ancaq Yəni yatırım eləyəndə dostlar əlavə olaraq 10 dollar, gördüyünüz kimi bundadır. 25 dollar və 45 dollar əlavə komissiyalarıdırib. Ona görə də ilk yatırım paketinə yatırım eləməyi məsləhət görürəm. 3 aydan çoxdur ki, dostlar, dip bot işləyir. Bundan əlavə ki, videolarımızda da görmüsüz dostlar, canlı pul çəkmə falan demişdim. Bu dəfə də dostlar yatırım eləyəcəm. 10000 dollar, dostlar, canlı olaraq pul yatıracağam. Qeydiyyatdan keçmə prosesini də göstərmirəm. Yəni bilinci sonsuz. Buradan necə ilk olaraq yatırım eləyir, onu göstərəm dostlar. Burdan biz ilk olaraq öz balansımızı artırmalıyıq. Burada doldurma yatılıb gördüyünüz kimi, bu bölümdən biz öz balansımızı artıra bilərik. Məsələn, Daşcoin-lə yatırım eləmək istəyirsinizsə, həmin bax bu Daşcoin adresinə, yəni minimum yatırım 15 dollar olduğu üçün 15 dollarlıq bir Daşcoin göndərin. Ardından dostlar, burdan kiralıq ticarət botu yazılıb gördüyünüz kimi, burdan biz botu seçirik. Burdan mini bot NFC Free yazılıb onu seçirik. Nə ilə yatırım edəcəksiniz onu seçirik. DogeCoin seçirik. Burdan dostlar şərtləri qəbul edirik. Bot kiralamaya basırıq. İşim də oldu. Bot kiralaması tamamlandı. İndi ticarətə tamamlamak üçün botunuzu ticarət dengəsini doldura bilərsiniz deyirsiz burada dostlar. İndi dolduruna basırıq. Gördüyünüz kimi dostlar e, burdan biz DogeCoin seçirik. Nə qədər yatırım etmək istəyiriks onu seçirik. Bizim balansımızda Nə qədər pul var dostlar? Onu bura yazıram. Yəni burada gördüyünüz kimi aşağıda dostlar kar ə, ə, hesabı göstərir. Məsələn, 10000 DOGE yatırsaq dostlar, biz günlük olaraq minimum 5 dostlar 10000 mindir. 10000 Doge dostlar yatırsanız, günlük alara bizə 56 Doge verisə, yəni 1 ay bitdikdən sonra 1968 Doge biz kar əldə eləyəcəyik və dostlar qoyduğumuz öz 10000 Dogemizi də daha sonra çıxara biləcəyik 1 ay bitdikdən sonra. Burda dostlar mən həmişə hesabıma baxmadım dəqiq olaraq nə qədər Doge var. Yəni burada da göstərmə. Hələ 10000 Doge dostlar yatırıram. Gördüyünüz kimi dostlar, botumuz ticarət dengəsini yenidən dolduran robot ticarəti başladı. Və gördüyünüz kimi dostlar, aktiv oldu ticarət dengəsi yazılıb gördüyünüz kimi burada. Və beləcə dostlar, bizim yatırımımız aktiv oldu. Günlük olaraq dostlar, gördüyünüz kimi bu indi burada 0% göstərir. 30 günəcə dostlar bu 100% olacaq. Günlük olaraq faiz gedəcək və günlük olaraq da dostlar pul bizim balansımıza gələcək. Sizə dostlar minimum çəkinləri göstərim. şönülü qalaraq dostlar nə qədər pul çəkə bilər yoxunu sizə göstərəcəm indi burda yazılmalıdır bir yerdə Bəli, dostlar burada gördünüz kimi Bitcoin Bitcoin olaraq 10000 satoshi-dən başlayır minimum çəkim Ethereum olaraq 0.01 Ethereum, Litecoin dostlar 0.01 LTC, Doge dostlar 1000 Doge-i qaldırıb 1500 Doge elədilər. Yəni 1500 Doge olmasa balansınızda pul çəkə bilməzsiniz. Dash Pay üçün dostlar, Yandaş Coin üçün 0.01 di, Bitcoin Cash üçün də həmçinin 0.01-dir. Yəni yatırım da dostlar minimum 15 dollardan başlayır. Pul çəkməni də sizə göstərəm. Burda gördüyünüz kimi çəkil yazılan yerdən biz pul çəkirik. 336 dollar balansımızda qalıb. Sizə belə göstərim. Bura adresimizi yazırıq dostlar. Bura dostlar, məsələn balansımızda indi biz bunu çıxara bilməyəcəyik çünki minimum çəkim 15 dollardır. 336 yazırıq. Göndərmə basırıq. Gördünüz ki dostlar, para göndərmə əməliyyatı eksik yazdı ə balansımızda pul olmadığı üçün ona görə də dostlar pul çəkə bilmir. Yəni 1500 sto gedir minimum çəkim. Nəysə dostlar bu videodan bu qədər. Nəysə bilməsəz videonun altında yazıb soruşa bilərsiniz. Təbii ki dostlar vaxtında yatırım eləsəz yenə də gec deyil, qazana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.